Balali bir dənə qüsurlu qızla şəkil çəkdirib, hansısa bir tədbirdə qız da sevinib, çox ədəb-ərkanla da qızla sağollaşıb yola salıb. Cəmaət yazır ki, nə vacibdir, nə bilim 70 küsür, nə bilim bu kimdir ki, gəlib onunla şəkil çəkdirirsiniz. Qızdır da, həyatda çox şeydən məhrum olmuş bir insandır. Qüsurlu insandır ya. Siz ümumiyyətlə nə deyib, nə yaşayırsınız? Yaşayışınız nədir sizin? Ürəyinizdə nə rəhim qalıb, nə danışıq qabiliyyəti qalıb, nə bir insanlara qarşı hörmət qalıb. Qalmayıb sizdə ya. Siz insanlıqdan çıxmısınız. Görürsən ki, bu insan qüsurludur. Sevib, xoşdan gəlib, gedib, həmin tədbirdə iştirak eləyib, sevinib, şəkil çəkdirib o insanla. Paxıllığınız sizi yıxacaq. Sizin bir qram adamlığınız yoxdur.